Neftçala rayonunda ümumtəhsil məktəblərinin maddi-texniki bazasının möhkəmləndirilməsi, onların təmiri, avadanlıqlarla təchiz edilməsi istiqamətində lazımi tədbirlər görülür. Rayonda yeni məktəb binaları inşa edilir, köhnə məktəblər isə əsaslı təmir olunur. Bu məktəblərdə şagirdlərin normal təhsil almaları üçün hər cür şərait yaradılıb. Həmin məktəblərdən yuxarı qaraymanlı, ikinci qaralı, xıllı qəsəbə iki saylı, astanlı, aşağı sıra kənd tam orta məktəblərini göstərmək olar. Lakin bütün bunlarla yanaşı rayonda hələ də əsaslı təmirə və yenidən tikintisinə ehtiyac duyulan məktəblər də var. Qəzalı vəziyyətdə olan Xıllı qəsəbə bir saylı tam orta məktəbi kimi. Ötən əsrin 90-cı illərində istifadəyə verilən məktəb binası hazırda yararsız vəziyyətdədir. Məktəbin dam örtüyü uçulub dağılıb. Məktəb keyfiyyətsiz inşaat materialları ilə tikildiyindən özülü ovularaq çöküb. Sinif otaqlarının divarlarında iri çatlar əmələ gəlib. Bir sözlə, şagirdlər burada təhlükəli şəraitdə dərs keçirlər. Müəllimlər də məktəbin belə vəziyyətdə olmasından narahatlıq hissi keçirirlər. İş təkcə bu məktəblə bitmir. Rayonun bir sıra yaşayış məntəqələrində fəaliyyət göstərən məktəblərdə də vəziyyət eyni ilə belədir. Bankə qəsəbə 1 saylı, Bankə qəsəbə 2 saylı, Xolqarabuca, Xolqaraşlı kənd tam orta məktəblərdir. Yeni tikintiyə ciddi ehtiyacı vardır. Rayon təhsil şöbəsinin rəsmisi bildirdi ki, rayonda 51 ümumtəhsil məktəbi fəaliyyət göstərir. Son bir neçə ildə Neftçalada 10 yeni məktəb binası tikilib, 5 məktəbdə isə əsaslı təmir işləri aparılıb. Rayonda hazırda daha 2 məktəb binasının tikintisinə, 8 məktəbin isə əsaslı təmir olunmasına ehtiyac var. Aytən Sakitqızı, Vüqar Məlikov, Neftçala.